Aha, buyurun. Aldım böyle işler var idi. Aldım böyle yaksı var idi. Konkret olarak ben onu istediydim. Ama bir meselenin şahidi oldum Dermez Bey. Bayağı siz o başka bir hemşarla köpek eyleyende ben kulağa sırdım. Çok iyi oldum. Tutabilmedim size. Demeli geldik Demet Yorgun Bağı'nın yanına. Oradan dubinkalı, nə bilim, bronjilikli, elə bil ki, necə deyim, xalqa yox. Mən əvvəl elə bilirdim ki, orada o tədbir keçirilir, oradan polisləri yığıb qara bağızada aparacaqlar. İnanmadım ki, o konkret olaraq bizə qarşı idi. Amma oradan bizi üzü çox maraqlı bir söhbət eləyəcəm indi sizə, dəhşətli bir söhbət. Buyurun. Deməli, oradan sonra bizi istiqamətləndirdilər ki, keçin, keçin, keçin. Dedim ki, bəs bu yaşlar xərclərin bağlıdır da. Bəli. Bağda biz oturmağa ixtiyarımız yoxdur, dedilər, yox. Hı-hı. Olmaz, olmaz. Hədi, hansı tərəfə gedək? Dedi, üzü saray tərəfə. Deməli, bir xeyli gedəndə gördüm bir 9-10 nəfər polis diyanı, polis. Aha. Ona çatmamış da məndən 2 metr qabaqda 2 nəfər polis gedir. O başqalara çatmamış da o üzü şüşəli olanlara. Bəli. Bunlar, inandırım sizi səmimiyyətimə, bunlar hər təmiz kürt dilində danışırdılar. Mən o çəkilişdə deyib, mən sizə göndərmişəm. Gördüm kürt dilində danışırlar, mən biri arxaya baxdı, gördüm, mən gəlirəm, bunlar danışmadılar. Aha. Mən nə qədər istədim onların səsini yazam, konkret deyirəm sizə. Aha. Təmiz kürt dilində danışırdılar. Yəni o polislər özdə iri zabitləri idi. Mayor, patpolkovnik, polkovnik, leytinant, belə adamlar idi. Yəni kürtlər çox uyudu. Bizim Azərbaycan polisləri də var idi, var idi müqavimət. Amma bunlar kimi döyüldü. Çox çobuk rəftar, çox alçaldıcı belə, nə bilim, başa çıxmaq olmur. Bu, bununla bu hökumətin, bu hökumət nə demək istəyir? Axı bu əslində daha da insanlarda ikrah hissi yaradır axı. Doğru, doğru. Doğru. Özü də mən, yeni Azərbaycan partiyasının üzvüyəm. Əli bəyə dönən olan o hərəkətdən sonra, o pat biletə tutulmuşam, üzr istəyirəm ifadəmə görə, tutulmuşam. Mən indi o dövlət məmurlarını axtarıram. Mən o pat bileti onların gözünün qabağında yandıracam ki, siz məni aldadıb, necə məni bu partiyaya üzv eləmişsiniz. Amma sizin bu partiya, o pat biletdə olan o imzanız ki var, bu xalqımın iradəsinin ziddinədir. Bu xalqa qarşıdır, xalqa qarşı düşmənçilikdir. İnandırım sizi, dünən o xalqıma, o qadınlarımıza, o xanımlarımıza, o tələbələrimizə qarşı elə çoxudluqlar var. Bəy, siz Yeni Azərbaycan Partiyasının üzvü olaraq mı aksiyaya qatılmışdınız, yoxsa sadəcə həmin... Yeni Azərbaycan Partiyasının üzvü olaraq mən Azərbaycan Xalq Səhvəsi Partiyasının Milli Şuranın səsləndirdiyi bütün tələblərini dəstəkləyirəm. Özüm də o partiyanın üzvü ola. 2017-ci ildən dövlət orqanları tərəfindən təqibə məruzam. Minlərlə mənim İlham Əliyevə müraciətlərim olub. Minlərlə, yüzlərlə, 30 kilo təkcə mənim telegramımdır. 30 kilo. 1500 müraciətim var. 2000-dən çox telefon zəngim var. Anladım. Çox təşəkkürlər, bəy. Çox təşəkkürlər verdiyiniz. Dövülməz bir haldır, bəy. Bilirsiniz, bu döyməkdir, vurmaqdır, yıxmaqdır. Hesab edirik ki, erməni ilə vuruşuruq, güllə dəydi, öldü. Bu qorxuducu bir haldır. Erməni də bizə güllə atır, əskərimiz də ölür. Bu deməkdir ki, biz torpaqlardan imtina etməliyik ki, ölüm var. Eləcə də bu ikinci bir cəhdədir bizim üçün. Bax, mən əminəm, 100% əminəm, 1000% əminəm. Mən xalqımın, adi qadınlarımızın, qızlarımızın iradəsini gördüm. Mən əminəm ki, mütləq bu banda hakimiyyətdən gedəcək. Bandadır bu. Təşəkkür edirəm sizə vaxtınızı aldım. Çox sağ olun bəy, hər halda YAP üzvü olaraq siz bunları daha yaxşı tanıyırsınız, bunların banda olduğunu. Demən ki, Əli bəyin başına gələndən sonra mən indi onunla bağlı mətbuat konferansı keçirdim, istifamı da verəcəm. Çox təşəkkürlər dəyərli bəy, çox sağ olun, verdiyiniz bilgilər çox əhəmiyyətli idi.